Hörmətli tamaşaçılar, biz sizdən cavabları gözləyirik. İndi isə biz bağlanacağıq. Hara? Sevgili həmkarlarımıza, gözəl bir mühitdə. Günay və Zaur. Sabahınız xeyir olsun. Sabahınız xeyir dostlar, necəsiz? Sabahınız xeyir olsun. Biz dinləyicilərimiz üçün danışırdıq, bir də gördük ki, ekrandayıq. Necəsiz, əhvalınız necəsiz? Mane olmadıq sizə. Xeyr. Yox, mali olmadıq, olmadınız. Biz bayaqdan sizi həm də seyr eləyirik. Görürük ki, orada qəşəng əl işlərindən maraqlanırsınız, təqdim eləyirsiniz tamaşaçılarınıza. Tamaşaçıları da salamlayırıq. Sabahınız xeyir olsun deyirik. Bayramınız mübarək olsun. Bayramınız mübarək dostlar. Sizi bərəkətli olsun. Nömrələrimizə baxırsınız. Bəli, baxırıq və əslində mən özüm də çox sevirəm orijinal hədiyyələri. Çox istəyərdim ki, oradan birini mənə hədiyyə göndərəsiniz. Hanımlar eşitmişsiniz. Sizi də bir gün qonaq çağıracağıq. Mütləq çağırın. Bizim efirimizdə bunu canlı nümayiş edirik. Diqqətinizə çatdıraq ki, aparıcı iki nəfərdə hədiyyə kimi təqdim olmalıdır. Və dinləyicilərimizin də nəzərinə çatdıraq ki, siz hazırda bizim həmkarlarımız Tofiq və Lalənin səsini eşidirsiniz. Eyni zamanda bizim studiyamızın qonağı var. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talıbovdur. Fazil müəllim, salamlayıram. Fazil bəyimizdə. Həm Dövlət Radiosunun dinləyicilərini, həm Dövlət Televiziyasının tamaşaçılarını salamlayırıq. Bayramlarınız mübarək olsun. Və siz də bilirsiniz ki, sosial şəbəkələrdə ailələrə uşaq pulunu veriləcəyi ilə bağlı yalan məlumatlar yayılmışdı və çoxumuz narahat idik ki, görəsən hansı yaşda olan uşaqlara bu pul veriləcək, ümumiyyətlə veriləcəkmi, verilməyəcəkmi? Mütləq aydınlıq gətirəcəyik bu suala. Çox sağ olun. Bizim birinci sualımız oradan başladı və bu da təsadüfü deyil, çünki sosial şəbəkələrin verdiyi imkanlar və ictimaiyyəti həm doğru, düzgün məlumatlandırma, həm də eyni paralel olaraq səhv məlumatlandırma missiyasını sosial şəbəkələr çox təəssüf ki, yerini yetirə bilir və son dövrlərdə elə sosial şəbəkələrdə bir sıra mətbuat orqanlarında uşaq pulunun bərpa edilməsi və aprel ayının birindən etibarən hansısa müvafiq sənədləri toplayıb asan xidmətə müraciət etmələrlə bağlı artıq bir çağırışlar var. Təbii ki, bu çağırışlar inandırıcı çağırışlardır. Bəli, əsaslı deyil, çünki belə bir şey olsaydı, təbii ki, dövlət qurumları, dövlət orqanı, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi o çağırışları özü edərdi və rəsmi şəkildə edərdi. Biz valideynlərdən və bu məsələdə həyəcan keçirən vətəndaşlarımızdan xahiş edirik ki, heç bir yerə getməyə ehtiyac yoxdur. Təbii ki, hər hansı bir islahatın həyata keçirilməsi müəyyən araşdırma, müəyyən vaxt tələb edir. Bu an üçün bu aktual deyil və yaxın gələcəkdə və nə vaxtsa olacaqsa bu, təbii ki, ilk anda həm dövlət televiziyası, həm dövlət radiosu vasitəsilə bəli, dövlət qurumları özləri bu barədə məlumat verəcəklər və odur ki, əziz dinləyicilər, bəli, əziz dinləyicilər, əziz izləyicilər, heç bir şeyə inanmayın, yəni aldanmayın. Daha doğru məlumatları mətbuat katibi elə Fazil Talıbov verdi bizə. Fazil müəllim, birinci qrup əliliyə görə əmək pensiyası alanlara prezident təqaüdü veriləcək və eyni zamanda onları qulluq edənlər üçün də prezident təqaüdü təsis edilib. İstəyirdik ki, bu barədə də bəli, cənab prezident tərəfindən aparılan uğurlu sosial siyasətin tərkib hissəsi olaraq ard-arda yanvar ayı başlayandan verilən sərəncam fərmanlar bir daha onu göstərir ki, əhalinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində ardıcıl işlər həyata keçirilir və dediyiniz məsələdə birinci qrup əliliyi olan şəxslərə verilən əlavə yeni prezident təqaüdlərinin təsis edilməsi məhz bu qəbildəndir. Əhalinin sosial gücləndirilməsi istiqamətində verilmiş 25 fevral 2019-cu il tarixli sərəncamı uyğun olaraq bir neçə növ sosial müavinətlər həm məbləği artdı, həcmi artdı, kəskin şəkildə artdı, həmçinin yeni təqaüd növləri təsis edildi. Onlardan biri də birinci qrup əliliyi olan şəxslərə və həmçinin sağlamlıq imkanları məhdud olan uşaqlara qulluğa görə prezident təqaüdünün təsis edilməsidir. İndiyə qədər birinci qrup əliliyi olan şəxslər əmək pensiyası alırdılarsa prezident təqaüdündən kənarda qalırdılar. Sərəncamın əhatə dairəsinə bu da daxil oldu. Nəinki əmək pensiyası hüququ olmayan birinci qrup əliliyi olan şəxslər, həmçinin sosial müavinət alan və əmək pensiyası alan birinci qrup əliliyi olan şəxslər prezident təqaüdlə təmin ediləcəklər və bununla yanaşı onlara qulluğa görə prezident təqaüdü veriləcək və təbii ki, bu da bir daha həssas qruplara dövlətin qayğısını, dövlətin diqqətini bir daha özünü göstərir. Həmçinin digər təqaüdlərdə, digər sosial müavinətlərdə kəskin şəkildə artım cənab prezident tərəfindən bu bayram öncəsi bu həssas qruplara edilən növbəti qayğının təsiridir və aprel ayının birindən
qüvvəyə minən minəcək normativ sənədlər sənədlər qüvvəyə minəcək və aprelin sonunda artıq bu artımları həmin həssas qruplar öz təqaüdlərində görə biləcəklər. Öz bəli, gəlirlərində hiss edə biləcəklər. Mən elə dinləyicilərimizin də, tamaşaçılarımızın da nəzərinə çatdırmaq istəyirəm ki, 497-51-83 nömrəsi aktivdir. Zəng eləyə bilərsiniz, Fazil müəllimə suallarınız varsa verə bilərsiniz. Zənglərinizi prodüserimiz Nigar Mehman cavablandıracaq. Və Fazil müəllim, yeri gəlmişkən martın 5-dən səhv eləmirəmsə Dost Xonçası kampaniyasına start verir. Və az təminatlı ahıllara siz yardım göstərdiniz. Kampaniya davam eləyirmi və bugünə qədər nə vaxta kimidir? Neçə ahıla bəli, baş çəkdiniz? Bəli, çox sağ olun. Yəni, bu Dost Xonçası kampaniyasının məqsədi də məhz həssas qruplara dövlətin, cəmiyyətin diqqətini bir daha təşviq etməkdir. Bilirsiniz ki, bizim ölkəmizdə tənha ahıllara, ümumiyyətlə, yaşlı nəsillər diqqət və qayğı həm dövlət tərəfindən, həm cəmiyyət tərəfindən, hər bir fərdin belə deyək, ürəyində olan bir məsələdir və məhz Dost Xonçası kampaniyasının başlaması da məhz bu məsələləri təşviq etməkdir və bir daha bildirim ki, təbii ki, cəmiyyətimizdə bu ahıllara, yaşlı insanlara qayğının göstəricisi olaraq bu kampaniya başlayar-başlamaz yüzlərlə dövlət qurumu, qeyri-hökumət təşkilatları, fərdi şəxslər, hətta xarici ölkələrin ölkəmizdəki səfirlikləri, tanınmış şəxslər bu kampaniyaya qoşuldular və Dost Xonçası kampaniyasının məqsədi həm də Novruz qabağı, Novruzun bayramlaşma adətini təşviq etməkdir. Həm də insanların üzündə təbəssüm yaratdı. Təbii ki, onlar inandırım ki, sizi o yaşlı insanlar onlara hədiyyə edilən hər hansı o maddi və göstərilən o xonça və oradakı azuqələr deyildi, onların sevincinə səbəb olan o diqqətli insanların bəli qapısının döyülməsi, onlarla vaxt keçirmək, onlarla söhbətləşmək idi və biz çox sevinirik ki, bu kampaniya çox uğurla davam edir və kampaniya təbii ki, Novruz bayramı müddətincə, bayram günləri bitincə davam eləyəcək və ondan sonra biz bunu təkcə bununla yekunlaşdırmaq istəmirik, yeni bir layihələrimiz olacaq. Məhz bu qəbildən olan kampaniyanı başqa adla, başqa formatda davam elətdirəcək. Həm də bu xonçanın Novruzda olmağı çox gözəl bir hiss idi. İnsanları da sevindirdiniz. Bəli. Bu gözəl göstəricidir. Bizim artıq həmkarlarımız ekranda görünürlərsə, deməli onların da sualları bəli, var. Bəli, zavur, amma Tofiq su içirdi. Suyunuzu için ondan sonra istəyirsiniz sualınızı verə bilərsiniz. Bizim də tamaşaçılarımız zəng eləyir studiyamıza və onları maraqlandıran bir sual var. Fazil bəyə sualları var. Fazil bəy, belə bir sual sizə ünvanlanır ki, tutaq ki, bir pensiyaçı, təqaüd alan şəxs bu artımla əlaqədar olaraq pensiyanın artımının hesablanması ilə bağlı hara müraciət edə bilər ki, onu dəqiq hesablasınlar, dəqiq məbləği ona desinlər. Çox gözəl sualdır. Bilirsiniz ki, yanvar ayının 1-dən etibarən əmək pensiyaları haqqında qanunvericilik edilmiş dəyişikliyə görə artıq pensiya təyinatları tam avtomatlaşdırılmış şəkildə həyata keçirilir və vətəndaşın indiyə qədər əgər pensiya çıxmaq üçün, pensiya təyinatını həyata keçirmək üçün Dövlət Sosial Müdafiə Fondunun yerli şöbələrinə müraciət etməyi vacib lazım idisa və təxminən 2 ay, 3 aya qədər çəkən bir hansısa bir sənədlərin toplanması, yığılması, DSNF-nin şöbəsinə təqdim edilməsi lazım idisa, yanvar ayının 1-dən buna ehtiyac yoxdur. Çünki yanvar ayının 1-dən pensiya yaşına çatan vətəndaşlarımıza doğum günündəcə onun telefonu SMS gəlir və ona bildirilir ki, siz artıq pensiyaçısınız, sizi təbrik edirik, artıq pensiya kartınızı, bank kartınızı filan bankın filialından götürə bilərsiniz. Gəlib götürmək. Bəli, yəni bu yanvar ayının 1-dən etibarən pensiyaya çıxan vətəndaşlarımıza aiddir. Qaldı ki, yanvarın 1-nə dək keçən, yəni bu ilə qədər pensiyaya çıxan vətəndaşlarımız, hansı ki, onlarda bir müəyyən şübhələr, suallar var ki, onların pensiyasının hesablanmasında hər hansı bir dəqiqləşdirməyə ehtiyac var, onda Dövlət Sosial Müdafiə Fondunun yerli şöbələrinə müraciət edə bilər və o DSNF-nin şöbələrində pensiyasını yenidən hesablada bilər. Yəqin həmkarım mənimlə razılaşar, daha da rahatlığa bir növ stimullaşdı, təbii getdi. Təbii ki, Əmək Qanun Sosial Müdafiə Nazirliyinin hədəfində məhz vətəndaşlara göstərilən xidmətlərin proaktiv xidmətlərə transfer olmasıdır. Yəni, biz artıq vətəndaşı deyil, biz özümüz onun evinə, qapısına gedirik və onun yarandığı hüquqları ona bildiririk, çatdırırıq. Yeri gəlmişkən, prodüserimiz deyir ki, dinləyicilərin çoxu elə bu sualı verirlər ki, birinci qrup 50-yə görə prezident təqaüdü alacaq şəxslər hansı sənədləri toplamalıdırlar? Yəni, onlar üçün...
Birinci qrup əliliyə, deməli bu məsələdə də yaxın zamanlarda sevindirici bir xəbər var. Əliliyin, deməli əlilik qrupu verildiyi andan artıq hər hansı bir pensiya və təqaüdə almaq üçün müraciət etməyə ehtiyac qalmayacaq. Yaxın zamanlarda biz bunu elan edəcəyik. Bir daha pensiyadakı avtomatlaşdırma prosesini məhz əliliklə bağlı olan məsələlərə gətirəcəyik və burada da proaktiv xidməti tətbiq eləyəcəyik. Amma indiki halda əgər birinci qrup əliliyi olan şəxs indiyə qədər müavinət alırdısa, təqaüd alırdısa, heç bir yerə getməyə ehtiyac yoxdur. Onun təqaüdünün də artımında, yəni həmin o hesabında, bank hesabında o artımı hiss eləyəcək. Yeni müavinət növləri də yaxın zamanlarda açıqlanacaq, yeni qaydalar təsdiqlənəcək. Yox, elə yaxın aprel ayına qədər açıqlanacaq yeni qaydalar və orada biz ətraflı məlumat verəcəyik. Hər şey öz təsdiqində. Müəllim, dinləyicilərimizin sualları da çoxdur, bizim də suallarımız çoxdur, amma biz sizinlə söhbətimizi radioda davam etdirəcəyik. Biz istəyirik ki, həmkarlarımızla, yəni televiziyadakı ortaq yayımızı yekunlaşdıraq, əziz dostlar. Biz sizi görmürük. Aha, gördük sizi. Bizim çox maraqlı bir məqama toxundu ki, dedi ki, o pensiyaların alınması ilə bağlı. Mən təsəvvürlədim. Demək, deyirsiniz ki, mobil telefonun nömrəyə gələcək. Səhər-səhər durmusan, götürürsən telefonu yazılar. Salam, biz sizi təbrik edirik. Siz artıq təqaüdçüsünüz. Təsəvvür edin, həmin adamın sevincini təsəvvür edin. Mən sizə deyim, artıq 6000-ə qədər vətəndaşımıza o SMS gəlib artıq. Nə gözəl. Artıq bu gözəl şad xəbəri hələ təbəssüm yaradır insanın üzündə. Gözləsə Lalə, biz xoşbəxt olarıq, o yaşa gəlir çataq şərəflə. Çox sağ olun Fatimə, bayramınız mübarək olsun. Biz də sizə uğurlu yaymaq istəyirik, sağ olun. Sağ olun. Sağ olun.